hərəkət idi bu. Belə peşəkar futbolçudan belə bir hərəkət. Hər halda təkrarı izləyəcəyik. Son dəqiqələrdə yəqin ki, bizim lehimizə olan daha bir qərar. Və cərimə zərbəsi hesabı artırmaq üçün gözəl bir imkan. Gəlin izləyək. Bəli, bu vəziyyətdə arxadan Rauf Əliyevə bir müdaxilə var Johnny Evans'ın. Manchester United komandasının futbolçusunun və birbaşa qırmızı vərəqə. Çox əlverişli bir mövqe. Yəqin ki, bu cərimə zərbəsi artıq son olacaq. Bundan sonra hakim görüşü başa vurmalıdır. Çünki artıq vaxt bitib, əlavə vaxt da bitib. Elə bir pauza olmayıb. Rəşad Sadıqov kapitanımız mövqeyinə qayıdır. İrəlidə idi və indi ikinci qolu vursa bu qələbəmizə yeni bir rəngarənglik qatacaq. Yerlə də zərbə endirmək olar. Bu Belfastdakı oyuna çox gözəl bir cavab olacaq. Kim vurur? Mahir Şükürov. Yerlə zərbə endirmək olar. Yoxsa orada kim var? Cihan Özkara da var deyəsən. Xeyr, Mahir Şükürov vuracaq. Mahir Şükürov və gol! Gol! Əhsən! Gol! 2-0, Azərbaycan 2, Şimali İrlandiya 0. Mahir Şükürov gol vurdu. Fərid, nə demişdik? Belfastdakı oyuna əla bir cavab. Və bununla da rəsmi oyunlarda Azərbaycan Şimali İrlandiya ilə hesabı bərabərləşdirdi. Bəli, Avropa prezidenti Rövnaq Abdullayev, digər rəsmi şəxslər oradadır. Onların da sevincini sizə təqdim etdik. Bəli, oyun başa çatdı. Çox gözəl bir sonluqla, əla bir sonluqla və bugün ikinci qolu biz izləyirik. Mahir Şükürovdan gözəl bir zərbə. Qapçının olduğu mövqedə. Yaxşı bacarır. Mahir belə zərbələri yaxşı bacarır. Qeyd etmişdik reportajımız ərzində və Belfastdakı oyunda son saniyələrdə İrlandiyalılar bizim əhvalımızı korlamışdılar. Bu dəfə biz onların əhvalını korladıq. Gözəl cavab. Hörmətli tamaşaçılar, milli komandamız azarkeşlərə minnətdarlığını bildirir. Azarkeşlər və biz də onlara minnətdarlıq bildiririk. Çünki bu günlərdə, bugün gözəl futbol atmosferi var idi və onlar Azərbaycan xalqını sevindirdilər. Azərbaycan futbol sevərlərini sevindirdilər. Buna görə biz öz adımızdan və Azərbaycan xalqı adından onlara öz təşəkkürümüzü bildiririk. Və qrup